Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Xəbər verdiyimiz kimi dünən İmişli rayonundan olan 11 yaşlı qız ana olub. Məlumata görə 11 yaşlı qızcığaza atalığı Qurban Fərəcov təcavüz edib. Dünən isə 11 yaşlı qızcığaz kesəri əməliyyatı olaraq uşaq dünyaya gətirib. Məlumatlara görə uşağın vəziyyəti ağırdır. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi İmişli rayonunda 11 yaşlı qızın uşaq dünyaya gətirməsi ilə bağlı məsələ barədə məlumat yayıb. Qurumdan verilən məlumatda deyilir ki, faktla bağlı Azərbaycan Respublikasının baş prokurorluğunun açıqlamasında hadisənin həqiqiliyi təsdiqlənmiş və cinayət məcəlləsinin müvafiq maddələri üzrə cinayət işi başlanılıb. Məsələ ilə əlaqədar Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi İmişli rayon icra hakimiyyətinin yetkinlik yaşına çatmayanların işlərinin və hüquqlarının müdafiəsi üzrə komissiya tərəfindən ana və uşaq nəzarətə götürülüb. Uşaqların mənafeyinə uyğun zəruri tədbirlər görüləcək. Aparılan istintaq nəticələrindən asılı olaraq yetkinlik yaşına çatmayan ana və körpənin gələcək taleyi ilə bağlı müvafiq qərarlar qəbul ediləcək deyə komitədən bildirilib. Hazırda isə uşağın sağlamlığı ilə bağlı icbari tibbi sığorta üzrə Dövlət Agentliyi cinayət məsələsi ilə bağlı isə hüquq mühafizə orqanları məşğul olur. Dövlət Komitəsi də öz növbəsində bu prosesdə iştirak edərək yetkinlik yaşına çatmayanın tibb müəssisəsindən çıxdıqdan sonrakı vəziyyəti ilə bağlı lazımi tədbirlər görüləcək. Bu arada, az yaşlı qıza təcavüz edən ögey ata Qurban Fərəcov artıq hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. O, İmişli şəhərində disk satışı ilə məşğul olurmuş. Qızın yaxınları isə yeni doğulmuş körpədən imtina ediblər. Bugün saat 14:30 radələrində Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətlərində İdarə Etmə Mərkəzinə Bakı Metropoliteninin 28 may stansiyasında qatarın təmas reysində elektrik naqillərində qısa qapanma nəticəsində yanğın baş verməsi barədə məlumat daxil olub. Məlumata görə dərhal hadisə yerinə Nazirliyin Dövlət Yanğında Mühafizə Xidmətinin müvafiq qüvvələri cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərək qısa qapanma nəticəsində metro tunelinə girişdə elektrik kabelinin 0,5 paqometr hissəsində lokal tüstülənmənin baş verdiyi və qarşısının metropoliten əməkdaşları tərəfindən alındığı müəyyən olub. Hadisə ilə əlaqədar aidiyyatı qurumlar tərəfindən tədqiqat aparılır. Noyabr zəfər günü ərəfəsində Azərbaycanda amnistiya aktının qəbul ediləcəyi gözlənilir. Amnistiyanın təşəbbüskarı isə 1-ci vitse-prezident Mehriban Əliyev olacaq. Lakin hələ ki bu xəbər rəsmi qurumlar tərəfindən nə təsdiq, nə də təkzib edilib. Turan İnformasiya Agentliyinə hökumətə yaxın mənbələrdən verilən məlumatlara görə isə Azərbaycanın hüquq mühafizə orqanlarında amnistiya layihəsinə hazırlıq xüsusən cinayət məcəlləsinin məhbuslarının cəzadan azad edilməsi nəzərdə tutulan maddələrinin müəyyən edilməsinə başlanılıb. Azərbaycan Konstitusiyasına görə amnistiya aktı ölkə parlamenti tərəfindən qəbul edilir. Azərbaycanda müstəqillik illəri ərzində 12 amnistiya olub. Sonuncu dəfə ölkədə 2016-cı ilin mayında həmin vaxt parlamentin deputatı olan Azərbaycan prezidentinin həyat yoldaşı Mehriban Əliyevanın təşəbbüsü ilə amnistiya aktı qəbul edilmişdi. Həmin vaxt 10 min nəfər amnistiya aktından yararlanmışdı. Bugün oktyabrın 30-unda İtaliyanın paytaxtı Romada
dünyanın ən qabaqcıl dövlətləri iqlim dəyişkənliyi və qlobal iqtisadiyyatın yenidən dirçəlməsini müzakirə etmək üçün toplaşıb. Bu, 20-lik qrupunun pandemiya başlayandan sonra ilk üzbəyüz görüşü olacaq. Məlumatlara görə, pandemiyanın hələ də davam etməsinə baxmayaraq, müzakirələrdə COVID-19 deyil, daha çox iqlim dəyişkənliyinin üstünlük təşkil edəcəyi gözlənilir. G20 görüşü BMT-nin Glasgow'da, Şotlandiyada keçirilən iqlim konferansından əvvəl keçirilir və liderlər hətta COP26 başlamazdan əvvəl iqlim dəyişkənliyi ilə bağlı irəliləyiş əldə etmək üçün təzyiq altındadır. Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres oktyabrın 29-unda G20 liderlərini iqlimlə bağlı məqsədlərə nail olmaq üçün daha çox ambisiya və daha çox fəaliyyət göstərməyə və inamsızlığı aradan qaldırmağa çağırıb. Roma Papası Fransis isə dünya liderlərindən konkret addımlar gözlədiyini bildirib. Oktyabrın 30-unda Müdafiə Naziri General-Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə Mərkəzi Komanda məntəqəsində xidməti müşavirə keçirilib. Nazirlikdən verilən məlumata görə müşavirəyə nazir müavinləri, qoşun növləri komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri cəlb olunub. Azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi birlik komandirləri, eyni zamanda digər məsul zabitlər isə müşavirəyə video bağlantı vasitəsilə qoşulublar. Müşavirədə dövlət sərhədi və Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan Respublikası ərazilərindəki hazırki vəziyyət təhlil edilib. Nazir Azərbaycan ordusunda qoşunların hazırlığına xüsusi diqqət yetirilməsi, şəxsi heyətin döyüş hazırlığı və ayıq sayıqlığının daim yüksək səviyyədə saxlanılması, onlara təhlükəsizlik qaydalarının çatdırılması və bütün qaydalara əməl olunmasına ciddi nəzarət edilməsi, döyüş planlarının dəqiqləşdirilməsi, eyni zamanda maddi-texniki təminat məsələlərinə xüsusi diqqət yetirilməsi ilə bağlı müvafiq tapşırıqlar verib. ABŞ-ın qida və dərman preparatlarının keyfiyyətinə Sanitar Nəzarət İdarəsi 5-11 yaşlı uşaqlar üçün Pfizer-BioNTech vaksinlərinin təcili istifadəsini təsdiqləyib. Xarici kivlərin verdiyi məlumata görə sözü gedən qərar məlumatların dəqiq və şəffaf qiymətləndirilməsindən sonra verilib. Bildirilib ki, Pfizer-BioNTech vaksini 5 yaşdan yuxarı uşaqlara 3 dəfə ara ilə 2 doza vurulmalıdır. Vaksinin dozası 12 yaş və daha yuxarı yeniyetmələr üçün istifadə edilən 30 mikroqramla müqayisədə 10 mikroqram olmalıdır. Mixail Saakaşvilinin saxlanıldığı Rusavidəki 12 saylı həbsxanaya xüsusi təyinatlarla dolu avtobus və təcili tibbi yardım briqadası səfərbər olunub. Reportun verdiyi məlumata görə ilkin məlumatlara əsasən siyasətçinin cəza çəkmə müəssisəsindən türmə xəstəxanasına köçürülməsinə hazırlıq görülür, lakin bu məlumat rəsmi olaraq təsdiqlənməyib. Digər bir məlumata görə isə həbsxana ətrafında təhlükəsizlik tədbirlərinin gücləndirilməsi bugün keçirilən yerli seçkilərin ikinci mərhələsi ilə bağlıdır. Ötən gün Gürcüstanın Ədliyyə Naziri Rati Breqadze bildirib ki, Saakaşvilinin hazırda klinikaya yerləşdirilməsinə ehtiyac yoxdur. Zərurət yaranacağı təqdirdə o, xəstəxanaya helikopter vasitəsilə çatdırıla bilər. Dövlət Təhlükəsizlik Xidməti isə ötən gün dövlət çevrilişinə hazırlığın planlaşdırıldığı barədə məlumat yaymışdı. Demişdi ki, 3-cü prezidentin tərəfdarları onun türmə xəstəxanası yaxud digər həbsxanaya köçürülməsinə mane olmağa və bununla ölkədə xaos, qeyri-sabitlik yaratmağa hazırlaşırlar. Və sonda oktyabrın 31-nə gözlənilən hava şəraitinin diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq. Arabir tutulacaq səhər və axşam yarımadanın bəzi yerlərinə yağış yağacaq. Cənub şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-12 dərəcə isti, gündüz isə 15-17 dərəcə isti olacaq. Bakıda isə gecə 10-12, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi normal. Yüksək 775 mm civə sütunundan 771 mm civə sütununa dək yüksələcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında da arabir yağış yağacaq, dağlıq ərazilərdə isə qar yağma ehtimalı var. Axşama doğru tədricən kəsiləcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 6-11, gündüz 13-18 dərəcə isti. Dağlarda isə gecə 3-8 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq.
Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.